Sabah Bakıda Oxşunun yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 16-21, gündüz 25-30, Bakıda gecə 18-20, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civestunu təşkil edəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% olacaq. Mayın 24-də Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin 15-18 metr saniyə ara bir 20-23 metr saniyədək güclənəcəyi gözlənilir.